Mən Xətai polis idarəsində də işgəncəyə məruz qalmışam. Amma onu da həmin o məni tutan adamlar eləyib. O işgəncəndə. Onlar orada da üçüncü hissə işgəncə tətbiq eləyib, çəkib, sonra mən təhvil veriblər Xətai polisinə. Amma demək istəyirəm, məkan fərqli, adamlar fərqli. Amma Tofiq bəyin təqribən şikayətlərini dinləsəz, hamısı mənə olan işgəncələrin eynisidir. Qollarını bağlayıb yıxıblar yerə. Bütün deməli daxili orqanlarına təpikləyiblər. Sağ qolunu qaldıra bilmir. Mən 2-3 gün qaldıra bilmədim. Sol qabırğasından deməli sınmağından ehtiyatlanır. Mənim birinci işim onu müayinə elətdirmək oldu. Mənə də elə gəlirdi sınıb. Şükürlər olsun sınmayıb. Dalağın partlamağından qorxurdum. Bu partlamayıb. Amma Tofiq bəyin bu imkanı yoxdur. Tofiq bəy içəridədir. Onun bəlkə də daxilə qansızması var. Daxili orqanlarına. Tofiq bəyi oradan çıxarmaq lazımdır. Bu Azərbaycan cəmiyyəti bundan hərə bir dənə status yazır. Vəssalam, Tofiq bəylə bağlı məsələ qapandı. Elə deyil. Tofiq bəyin həyatına görə mən narahatam. Çünki burada barədə də danışım bir neçə kəlmə. İşgəncə elə məsələdir ki, orada zərgər dəqiqliyi imkanı yoxdur. Vurur adamı. Nə ilə vurur? Daha çox təpiklə. İndi bizim halda nümunədə təpiklə daha çox istifadə edirlər. Bəlkə də biz yerdə olduğumuza görə. Orada indi yumruqla işləmək çətindir. Ona görə bizi təpiklə daha çox döyüblər. Və təpik idmançı gənclərdir. Vurur təpiyi, yerdəki adamın orqanizminin gücünə, müqavimət imkanına bağlıdır ki, eyni təpik bir adamın qabırğasını sındırar, o birisini sındırmaz. Eyni zərbə bir adamın daxilində daxili qan axmaya səbəb ola bilər, başqasında olmaz. Götürüb adamın başını çırpır harasa, pola çırpır, avtobusun harasına çırpır, tutaq ki, bir adam üçün bu kiçik miqdarlı, kiçik həcimli beyin silkələnməsinə gətirib çıxarda bilər, başqasının başı çapıla bilər, o birisinin beyninə qan sıza bilər. Və niyə görə Tofiq Yaqublu və Əlkərimli haqqında bu işgəncə göstərişi verilib İlham Əliyev tərəfindən, ona hələ də kiminsə cavabı yoxdursa, bizim əvvəlki çıxışlarımıza baxsınlar, orada tapacaqlar ki, niyə görə məhz bu adamlara xüsusi qəddarlıqla işgəncə verilməsi ilə bağlı göstəriş olub. Əminəm ki, əvvəlcədən olub bu göstəriş və ən yüksək səviyyədə olub bu göstəriş. Çünki belə tanınmış adamlara işgəncəni hansısa orta ranglı, hətta yüksək vəzifəli məmur verə bilməz. Çünki ölkə üçün problem yaradır. Hesab eləyək, fərz eləyək ki, hansısa polis vəzifə səlahiyyətlərini aşıb, hansısa polkovnik, hətta hansısa bir general. Mənim işgəncəyə məruz qalmağımla bağlı öz başına göstəriş verib. İndi İlham Əliyev alır hesabatları. Avropa Birliyi, ABŞ, Avropa Şurası, Avropa Şurası İnsan Haqları Komissarı, Avropa Parlamenti, Human Rights Watch, Bloomberg, Reuters, Independent. Heç vaxt olmayıb belə bir baskı. O məmuru cəzalandırmaz. O məmuru cəzalandırıb onların hamısının qabağında bəraət almaz. Mənim xəbərim yox idi. Mən xəbər tutan kimi, hətta daxili işlər naziri isə daxili işlər nazirini. Nə də ölkədə nazir tapılmır, general tapılmır. Cəzalandırar, üzərindən atar. Amma yox, odur. Çünki 2005-ci ildə də, açığım, 2005-ci ildə də buna bənzər, daha doğrusu kütləvi işgəncə halı olub meydanda 26 noyabrda. O zaman ABŞ Dövlət Departamentinin hesabatında 1000 nəfərə qədər nümayişçinin ağır xəsarətə məruz qalması var idi və ondan sonra İlham Əliyev çıxdı, millətin qabağında elan elədi ki, məndən tələb eləyirdilər ki, həmin polis zorakılığını etmiş polislərə qarşı tədbir görüm, amma mən dedim ki, mən nə qədər ölkənin başçısıyam, mən həmin polislərə qarşı onların məsuliyyətə cəlb olunmasına imkan verməyəcəm. İndi də mənlə də bağlı, Tofiq Yaqublu ilə bağlı, ölümlə nəticələnən Gəncə işində, Tərtər işində, Mehman Qələndarovla bağlı məsələlərdə bütün bu işgəncələr ki, ölümə gətirib çıxardır və mən biraz əvvəl izah elədim, o orqanizmin fərdi xüsusiyyətindən asılıdır. Kim oradan salamat çıxar, kim oradan ölüb çıxar. Ölüb çıxmaz daha doğrusu, ölüb qalar. Bu orqanizmdən asılıdır. Vuran adamından da asılıdır biraz. İcraçıdan da asılıdır əlbəttə ki. Amma demək istəyirəm ki, bütün bu işgəncə aparatına yaşıl işığı şəxsən İlham Əliyev özü yandırıb.